Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Qardaş sual verdi ki, bəzi cahillərə dinin əmirlərini və qadağalarını anlattıqda deyirlər ki, bu keçmişin tələbi və adəti idi. Yəni deyəndə ki, saqqal saxlamaq vacibdir, hicab vacibdir, kafirlərin bayramlarına getmək günahdır. Cavabında deyirlər ki, onda niyə kafirlərin düzəltdiyi maşını alırsan? Niyə kafirin istehsal etdiyi paltar alırsan? Həmçinin gülməli də olsa, deyirlər ki, keçmişdə dəvə ilə gəzirdilər, indi də get dəvəyə min. Niyə minmirsən? Xahiş edirəm, din ilə bunların dediklərinin fərqini anladasız. Ki hətta başa düşsünlər. Yəni bu adam cahil adamdır, şək yoxdur. Və cahil də öz havasından danışır. Cahil insan da öz havasından, öz başından danışır. Bizim danışdığımız şey dini məsələdir. Amma sən dediyin şey isə dünyavi məsələdir. Bizim dediyimiz şey Allahın dinidir, şəriətdir. Saqqal saxlamaqdır, hicab bağlamaqdır və həmçinin kafirlərə müxalif olmaqdır. Bunlar şəri məsələlərdir. Bunlar Allahın dinidir. Bunlar Allah Subhanahu-taala'nın əmr etdiyi şeylərdir. Amma ki sənin deməyin ki, ha, onda yəni birincisi demək ki, bu keçmişin tələbi və adəti idi. Yox, yox, bu cahil adamdır. Yəni keçmişdə yəni örtünmək vacib idi, indi vacib deyil. Yox, bu gün daha da vacibdir. Şək yoxdur, əvvəl də cahillik olub bu cür. Amma getdikcə Peyğəmbər sallallahu əleyhi və səlləm hədisləri bizə nəyi öyrədir? Öyrədir ki, qarşıdan gələn günlər daha da fitnədir. Və deməli, qadının örtünməsi, şəriətə uyğun örtünməsi daha da ona vacibdir. Ələxsusdakı şəriətə uyğun. Yəni, dar şalvar giyinib hicab taxmaq yox və yaxud da ki, dar paltar giyinib. Bu şəriəti əmr eləmir bunu. Şəriətə uyğun geyinməsi qadının bugünkü gün daha da vacibdir. Çünki fitnələr daha da çoxalıbdır. Ha, keçmişin tələbidir bu. Və yaxud da ki, saqqal saxlama. O da həmçinin. Yəni, insanın yəni, fitnələrdən qoruyan bir şeydir bu saqqal. İnsanı fitnələrdən qoruyan bir şeydir. Yəni, Peyğəmbər sallallahu əleyhi və səlləm əgər istəsə və yaxud da ki, saqqalın Peyğəmbər sallallahu əleyhi və səlləm saqqalı vacib görməsəydi və ya onu müstəhəb bilsəydi, sahabələrinə əmr edə bilməzdi ki, və yaxud da ki, deyə bilməzdi ki, saqqallarınızı qırxın və yaxud da özü qırxa bilməzdi Peyğəmbər sallallahu əleyhi və səlləm. Yəni, buna şərait yox idi, buna imkan yox idi, əlbəttə var idi. Buna dəlil nədir? Kisradan gələn iki rasul. Kisranın iki dənə elçisi gəlir Peyğəmbər sallallahu əleyhi və səlləm yanına və sahabə radiyallahu anh deyir ki, onların ikisinin də saqqalları qırxı, bığları da qulaqlarının dibinə çatırdı. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onlardan üz döndərir. Və deyir ki, bunu kim əmr edib sizə? Deyirlər ki, bizə Kisra səhv eləməmsə. Bizim Rəbbimiz Kisra əmr edib. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, mənim Rəbbim isə mənə əmr edib ki, saqqalları uzadıb bığları qısaltmalı. Yəni, şərait yox idi bunu etməyə. Əlbəttə var idi. Amma bu maşın, yəni bunu həmçinin bidəət əhli sufilər də dəlil gətirirlər ki, yəni
hər şeyi bidət deyirsinizsə, həmişə, yəni bu əhlüsünnə və cəmaət atdığı sözlərdir. Bidət əhli deyirlər ki, əgər hər şeyi bidət deyirsinizsə, onda maşın da bidətdir, onda telefon da bidətdir. Ay qardaş, bizim danışdığımız dünyalı məsələlər deyil. Biz bilirik ki, Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında maşın olmayıb, telefon olmayıb. Bizim danışdığımız dini məsələlərdir. Bizim səndən tələb etdiyimiz Allahın dinində bidət etməməyindir. Dünyalı məsələlərdə yox. Get düzəlt. İstəyirsən bir təkərli maşın düzəlt. İstəyirsən bir təkərli maşında gəz. Bu sənin dünyaya aid olan bir şeydir. Aydındır. Həmçinin bu cahilin də eyni sözüdür ki, onların istehsal etdiyi paltarları alırsan və ya nəsə, bunlar dünyalı məsələlərdir. Yaxşı, onların istehsal etdiyi paltarları alıram, bax fərqə. Kafir istehsal edir. Birisi ipəkdir, birisi də normal, pambıqdır və ya hansısa materialdan paltar. Mən gedib ipəki alıram, yoxsa pambığı alıram. İki dənə paltardır. Bu ikisinin arasında seçim eləməliyəm. Mən gedib və yaxud da ki, hansısa bir müsəlman gedib o ipəki alacaq, yoxsa digər paltarı. Əlbəttə ki, digər paltarı. Yaxşı, nəyə görə digər paltarı? Ucu burada seçim qoydu. Nəyə görə digər paltarı? Çünki ipək geyinmək olmaz kişiyə. Çünki kişiyə ipək paltar geyinmək olmaz. Gördün, ucu artıq dünyavi məsələdə belə dünyavi məsələ belə dini məsələ ilə qarşı-qarşıya gəldikdə əlbəttə ki, dini məsələ önə keçirilir. Aydındır. Yəni, bundan aydın olur. Bundan məsələ aydın olur. Yəni, ucu bilirsən ki, dünyavi məsələ nədir, dini məsələ nədir. Bunlar hamısı, yəni ki, maşındır, minikdir, telefondur, saatdır, paltardır. Bunlar hamısı, yəni kafirlərin olsa belə bunun istifadə olunmasında bir qabahət yoxdur. Və yaxud da ki, samolyotdur, nə bilim, nədir. Bunlar icazəli şeylərdir. Bunlar dünyalı məsələlərdir. Aydındır. Yəni, bir də var ki, yəni ki, bu dünyalı məsələləri dini məsələlər adı altında salsalar. Məsəl üçün, hansısa böyük bir şəhərdir, kafir şəhərlərindən birisi. Bir avtobusdur. Avtobus filan nasranilərin filan kilisəsinin adına işləyir. Yəni, onların adından sədəqədir, onların adından vakfdır, belə deyək də. Əlbəttə, ona minmək olmaz. Ondan istifadə eləmək olmaz. Məsəl üçün, saatdır. Saatın işlənməsi mübahatdır, şək yoxdur. Dünyavi bir şeydir. Bunda bir qabahət yoxdur. Amma məsəl üçün, saatdır, içində xaç var. Ha, bu olmaz. Fərq artıq uca görsənir. Ağıllı insan buradakı fərqi görə bilir ki, dünyalı məsələ hansıydı, dini məsələ hansıydı? Çünki burada artıq dini məsələ var. Burada ucu kafirlərin dininin şuarı var. Barəkallah.